Rayonun aşağı göynüyü kənd sakini Şahfəddin Hümmətovun COVID-19 testinin nəticəsi pozitiv olduğuna görə ona ev şəraitində müalicə təyin olunub. Sanitar karantin rejimi qaydalarına riayət etməsi tapşırılıb. Qaydaları pozacağı təqdirdə məsuliyyətə cəlb olunacağı barədə məlumatlandırılıb. Buna baxmayaraq Şahfəddin Hümmətov qaydalara biganə yanaşaraq yaşadığı ünvanı tərk edib və ictimaiyyət arasına çıxıb. Onun hərəkətdə olduğu yer polislər tərəfindən müəyyən olunub və yaşadığı ünvana geri qaytarılıb. Şəki şəhər rayon polis şöbəsinin istintaq bölməsində Şahfəddin Hümmətov barəsində cinayət işi başlanılıb.